Ama kemançanı bizim halkımız hemşe yüksek kıymetlendirdi. Bizim ulu babalarımızdan kalan musiki aletimiz tardı kemançadır. Başka bir sənətli çox adam gelə bilər. Mühendis de ola bilər, həkim de ola bilər, müəllim de ola bilər, başka işler de görə bilər, tacir de ola bilər. Ama her adam tar çala bilməz. Her adam kemança çalar ha, ama senin kimi çala bilməz.